4 qəhrəmanı mətbəxdə baş başa gəldi. Qabıqlı kökdən alınma salat necədir? Qaynanmamışlıqla həll olunmuşsa olsun, nəticəsi o qədər də ürəkaçan olmur. Mən tavada demişdim. Şef niyə yemək haqqında danışmaq istəmədi? Axı var idi, heç nə demirəm. İştirakçının taktikası nə idi? Sizə axırıncı günümüzdə deyəcəm necə olur. Ədavət dəqiq tanınırdı. Özündən razılıq. Bu da mənim oyunumdur, mən belə xoşlayım, belə deyirəm. 4 günün lideri olan hansı iştirakçı final günü yeməyini tanımadı? Finalda ən əsas gündə yeməyi tapmamaq, bu bilirsiniz nədir? Bütün bunlar bu həftə Ləzizdadda.